Svetofor yol hərəkətini nizamlamaq üçündür. Svetofor həmçinin bizə hərəkət ardıcıllığını və üstünlüyünü göstərmək üçündür. Belə olmasaydı, o zaman sürücülərin bir çoxu ikinci dərəcəli yolda dayanıb yolun boşalması üçün çox gözləyərdi. Amma deyəsən bizdə svetoforun rəngini tanımayan və ya keçmə ardıcıllığını bilməyən sürücülər var. Məhz onlara görə qəzalar da baş verir. Əslində svetofor olan yol ayrıcılarında qəzaya düşmə faizi aşağı olmalıdır. Amma bizdə çoxdur. Ona görə təkrar edirik. Svetoforda yaşıl, sarı, qırmızı və ağ rəngdən istifadə olunur. Formasına görə də svetoforlar müxtəlif ola bilərlər. Yumru, oxlarla işarələnmiş, insan siluetli, X-ə bənzər. İndi isə rənglərin mənası haqqında. Yaşıl işıq hərəkətə icazə verir. Siz istədiyiniz istiqamətdə hərəkət edə bilərsiniz. Amma bir nüansı bilin. Hərəkəti başa çatdırmaqda olan hərəkət iştirakçılarına yol verməyə borclusunuz. Məsələn, yolu keçən piyadaya, hansı ki, səkiyə hələ çatmayıb. Daha bir mübahisəli məqam yanıb sönən yaşıl ışıqdır. Bu ışıq hərəkəti qadağan etmir, amma qadağan edici siqnalın yanacağı barəsində xəbərdarlıq edir. Əgər çatdırmayacaqsınızsa, bu zaman yol ayrıcına girmək məsləhət deyil. Mənə sarı ışığın mənası haqqında çoxlu sayda sual verirlər. Sarı ışıq hərəkəti qadağan edir, siqnalın dəyişməsinə işarə verir. Əgər işdir şayət, siz sarı ışıq yananda yol ayrıcına çatırsınızsa və tormozlama mümkün deyilsə, siz yol ayrıcını boşaltmalı və hərəkəti davam etdirməlisiniz. Əgər qırmızı ışıq sarı ilə birgə yanırsa, bu zaman hərəkət qəti qadağandır. Sarı ışığın yanıb sönməsi nizamlanmayan yol ayrıcına işarə edir. Bu zaman siz nizamlanmayan yol ayrıcının keçilmə qaydası ilə hərəkət etməlisiniz. Həmçinin burada olan piyada keçidi də nizamlanmayan sayılır və hərəkət üstünlüyü piyadada olur. Bu cür yol ayrıcılarında üstünlük nişanı yoxdursa, hərəkət sağdan gələn və ya qarşıdan gələn nəqliyyatın üstün olması ilə nizamlanır. Qırmızı ışıq və ya yanıb sönən qırmızı ışıq hərəkəti qadağan edir. Ona görə mütləq surətdə qırmızıda dayanmaq lazımdır. Bir şeyi unutmadan deyim, sarı və qırmızı ışıq bir yerdə yanırsa, bu zaman o deməkdir ki, tezliklə yaşıl yanacaq. Svetoforun üzərində oxlar varsa, bu zaman həmin rənglər göstərilmiş hərəkət istiqaməti üzrə qüvvədədir. Məsələn, əgər svetofor üzərində yalnız düzünə ox varsa, bu zaman yalnız düzünə hərəkət etmək lazımdır. Rənglər isə hərəkət ardıcıllığını müəyyən etmək üçündür. Əlavə seksiyalarda olan oxlar da həmçinin konkret istiqamətlər üzrə qüvvədədir. Məsələn, əsas svetoforda qırmızı, əlavə seksiyada yaşıldırsa, siz sağa dönə bilərsiniz. Amma digər tərəfdən qırmızıda keçənlərə maniyə yaratmalı deyilsiniz. Bunu hər zaman yadınızda saxlayın. Svetoforun siqnalları prioritet nişanları qüvvədən salır. Əgər svetoforda insan və ya velosiped rəsmi varsa, demək bu işıqlar məhz həmin hərəkət iştirakçılarına aid edilməlidir. Hərəkət zolaqları üzrə hərəkət zamanı reversiv svetoforlardan da istifadə olunur. Məsələn, əgər reversiv svetoforda qırmızıdırsa və ya sönübsə, həmin zolaqda hərəkət etmək qadağandır. Əgər getdiyiniz yolda reversiv svetoforda yaşıldırsa və sonradan sönübsə, bu zaman siz hərəkət zolağını mütləq dəyişməlisiniz.
tramvayların və onlar üçün yaradılmış xüsusi hərəkət zolağı olan marşrutlar üçün T şəkilli ağ işıqlı svetoforlar mövcuddur. Bu zaman hərəkətə o vaxt icazə verilir ki, aşağı işıq yuxarıdakı işıqların hər hansı biri ilə birlikdə yansın. Məsələn, svetoforda aşağı və ortadakı işıq bir yerdə yanıbsa, bu zaman həmin marşruta yalnız düzünə getməyə icazə var. Sağa yanarsa sağa və həmçinin sola da yananda sola getmək lazımdır. Yox, əgər aşağı işıq yanmırsa, deməli hərəkət qadağandır. Əgər bu svetofor tamamilə sönübsə, marşrut sürücüləri əsas svetoforlara uyğun hərəkət etməlidir. Dəmir yolu keçidlərində dəyişkən yanıb sönən svetofora rast gəlmək olar ki, bu zaman dəmir yolu keçidində hərəkət qadağan olunur. Ağ işıq yanarsa, demək keçmək olar. Yollarda ehtiyatlı olun.